Yeni yaradılan fondlardakı pulun əsas hissəsi sahibkarların iyanələri hesabına formalaşıb. Bunu İqtisadiyyat Nazirliyi yanında Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov deyib. Onun sözlərinə görə pandemiyadan zərər çəkən sahələrdə çalışan muzlu işçilərin əmək haqqlarının müəyyən hissəsi və fərdi sahibkarların birgə vəsaiti hesabına 360 milyon manata yaxın iyanə edilib. Elektron kredit platforması üzərində daxil olmuş və kredit tələbatı 148 milyon manat olan 433 müraciətə sahibkarın inkişafı fondu tərəfindən zəmanət verilmişdir. Və güvəyə minmiş müraciətlər üzrə zəmanət məbləği 75 milyon manata yaxın olmuş. Digər dəstək tədbiri olan 1 milyard kredit portfeli üzrə faiz subsidiyaların verilməsi mexanizmi çərçivəsində isə 20 milyon manatdan çox subsidiya ödənişi həyata keçirilmişdir. Ölkə başçısının müvafiq qərarları ilə təsis edilmiş koronavirus mübarizə dəstək fonduna Azərbaycan ordusuna, yardım fonduna, yaşat fonduna və Qarabağ dirçəliş fonduna indiyə qədər ümumilikdə 400 milyon manata yaxın toplanılmış məbləğin əhəmiyyətli hissəsi sahibkarlarımızın könüllü iyanələri hesabından formalaşdırılmışdır.